Salam əzizim, videoma xoş gəldin. Bu gün yenə universitetə gedirik və YouTube-da 15.000 abunəni keçdiyim üçün yenə tort kəsəcəyik. Zaten bizim kuruqa tort kəsməyə bir bəhanə lazımdı. Bu gün də bunu qeyd eləmək qərarına gəldik. Fidan demişdi ki, keçən dəfəki zəri gətir, sizi bəzəyəcəm və dediyini elədi. Burada gülməkdən video çəkə bilmirik. Bütün bufetə narahatlıq verdiyi bu gün üzrlü sayın və bu halda belə Əsmər dərs oxumağı axsatmır, halal olsun. Daha sonra çay servisi. Bəli, 10 qəpiklik, daha doğrusu 20 qəpiklik çaylarımızla biz xoşbəxtik. Bəli, bizdə böyük çaylar 20 qəpikdir. Həmişəki kimi tortu Aysu servis eləyir və çox təriflədiyim üçün çayı da dağıtdı sağ olsun bütün masaya. Keçən dəfə 10 mini qeyd eləyəndə də mən dağıtmışdım nə isə. Müəllim gələnə qədər biraz video çəkirik. Gördüyünüz kimi Fidanla çox uyumluyuq bu gün. Eyni kurtkanı almışıq. Məncə ikimizə də çox yaraşır. Sonra Nəzirin dərs danışı. Zəng vurulana yaxın biraz telefonla oynayırıq. Evə gəlib yemək yeyirəm və izlədiyiniz üçün təşəkkürlər.